sonunda bize koşullar. Düğmeni sıkı olur ki namaz. Paraklı geçer bizimle zaman. En nurla bir gel, gelir ki namaz. Kinoman gelir dedik, geldi çattık. Her birinizi hoş gördük. Gördüğünüz gibi Kinoman grubu da İmran Dadaşov solistimiz başta olmakla yeni bir musiqi nesilin her birinizi salamladılar. Bugünkü Kinoman tarixi kinoman olacaq. İnanmırsınızsa diqqətiniz bizdə olsun. Biz artıq başladıq. Maraqlı keçər bizimlə zaman. Ən nurla bir gəlir kinoman. Kinoman tarixi buraxılışıyla qarşınızdadır. Bu nə deməkdir? Bu deməkdir ki, bizim dəyərli sənətkarlarımız bugün bizim verilişimizin qonağı olacaqlar. Bunu mən irəliyən dəqiqələrdə təbii ki, qonaqlarımızın özünə də deyəcəm. Amma bizim üçün bir şərəfdir ki, fəxirdir ki, bugün onlar bizim verilişimizin qonağı olmaq istəyini bildirdilər. Və biz də böyük məmnuniyyətlə onları dəvət etdik. Beləliklə, Kinoman başlayır və qarşılayın. Əməkdar incəsənət xadimi, dəyərli sənətkarımız Eldar Məmmədov gəlir. Alışım, yanıram, məhəbbət oluna. Nə ola bir can, məni sal yadına. Sənsiz mən biləcəm, qəlbimi üzürgəm, üzürgəm. Hər günüm, hər gecəm, hər gecəm bağlıdır adına, adına sevgilim. Eldar müəllim, xoş gördük sizi, necəsiz? Yaxşıyam, çox sağ olun. Yaxşı olasınız və mən bilirəm ki, bugün çox maraqlı bir kinoman bizi gözləyir və çox sağ olun ki, bizim verilişimizin də qonağı olmaq istədiyiz. Kinomanda xoş gördük Eldar müəllim. Xoş gününüz olsun. Bilirəm, nə qədər gözəl televiziya tamaşalarımız var ki, bizə bəxş etmişsiniz bir operator olaraq, amma mən böyük məmnuniyyətlə istəyərdim belə bir sual verim sizə ki, kinolara marağınız necədir? Bu verilişdən danışırıq, biz ya ümumi kinolardan. Bu verilişdən danışırıq. Bu veriliş mənim çox xoşuma gəlir, məmnuniyyətlə baxıram. Çox sağ olun, gəldiyiniz üçün minnətdarıq sizə, biz indi başlayacaq, amma mən növbəti qonağı da dəvət etməliyəm. Çünki uzun illər bərabər çalışmışsınız və o gözəl sənət əsərlərini bizə bərabər bəxş etmişsiniz. Buna görə mən əziz tamaşaçılarımız, elə dəyərli bir sənətkarımızı dəvət edəcəm ki, adını çəkdiyim halda bir çox onun yaratmış olduğu əsərlər göz önümüzdə canlanacaq. Amma diqqətiniz kinomanda olsun, çünki onları hətta fragmentləri də olsa görmüş olacaqsınız. Azərbaycan Respublikasının xalq artisti, dəyərli sənətkarımız Ramiz Həsənoğlu gəlir. Sizi necəsiz Ramiz müəllim? Görməyimizə şadıq sizi. Çox təşəkkür edirəm. Mən Kinoman qrupunun yaradıcı heyətini alqışlayıram, təşəkkür edirəm və maraqla baxıram sizlərə. Aç hərflərdən gözəl bir musiqinin sədaları altında gərdiniz və ən çox sevdiyim kadrlardan biri sizinlə bağlı olan kadrdır. O qədər ona baxıram, yəqin bildiniz söhbət hansı kadrdan gedir. Uşağın qulağı ağrıyır. Bəli. Gedim başını qırxım. Bax, bu kadrı tamaşaçılarımız da görəcəklər. Uşağın qulağı ağrıyır. Gedim başını qırxdırım. Bəlkə ağrısı keçər. Pıçım tut uşaq. Gəlirəm də. Ağlama. Gəlirəm də. Oğlan uşağa ağrıyır. Ağlama. Bəlkə siz buyurursunuz. Heyvan oğlu heyvan. İnanılmaz dərəcədə mükəmməl bir işdir və əlbəttə ki, bu musiqini eşidən kimi yadıma bir sizinlə gəldi. Allah bizim Allahdır, keçər günahımızdan, Allah hələ saxlasın bizi sabahımızdan. Və ona görə də Ramiz müəllim, sizi salamladıq, xoş gördük, amma bilin ki, kinomanın 3 qonağı olur və ona görə də Eldar müəllimi gördük, Ramiz Həsənoğlunu gördük, amma görə bizim növbəti iştirakçımız kim olacaq? Əməkdar incəsənət xadimidir. Onun da bizə bəxş etdiyi gözəl əsərlər var, gözəl tamaşalar var. Mən böyük məmnuniyyətlə, sevərəkdən dəvət etmək istəyirəm. Adil Abbasov gəlir! Küçələr döngələr izindən qalır. Yarpaq başıltısı sənin səsindir. İşıqlar zil qara gözündə qalır. Bu şirin xatirə mənim bəsimdir. Payız gəldi,
uçtu gitti kuşlar, sen de gitti, bak yağdı yağışlar. Ay İmran, payız nedir? Biz kışı yola salıp yazı dəvət eləməsini ki, yaz gəlsin, yay gəlsin. Yavaş yavaş bu havaların da keçməyindən belə görürəm ki, yazla yay və yaxud payız qarışıblar bir-birinə, hər şeyin normasında olacaq. Adil müəllim, xoş gördük sizi. Təşəkkür edirəm. Necəsiz? Ayla. Kinomana qarşı olan münasibətinizi eşitmək istəyirəm. Buyurun. Çox müsbət və əla. Və inanıram ki, çox maraqlı suallarımız olacaq. Əgər dəyərli sənətkarlarınız bugün bizi ilə bərabərdirsə, biz redaksiyamızla, bütün heyətimizlə bərabər özəl suallar da hazırlamışıq və bu özəl suallar sizi bir balaca düşündürəcək, xatirələrə aparacaq və ola bilsin ki, siz o sualın təsiri altında düyməni sıxmaya da bilərsiniz. Bunlar inanın ki, burada baş verəcək. Ona görə də əziz tamaşaçılarımız, biz artıq qonaqlarımızın hər birini qarşıladıq, amma üzümü tuturam qonaqlara, qoy qaydalarla bağlı bir-iki məsələni deyim. Deməli, oyunumuz 3 turdan ibarət olacaq. Birinci turda 4 kateqoriya üzrə sizə 20 sual təqdim olunacaq ki, 15-inə cavab vermiş olacaqsınız. Ondan sonra nə olacaqsa hamısını bir-bir sizə deyəcəm. Aydındır mı? Mənə deyilən sualınız var mı? Yox. Xeyr. Başlaya bilərəm mi? Əziz tamaşaçılarımız, birinci tur başlayır. Maraqlı keçər bizimlə zaman. Nurla birgə gəlir kinama. Və biz başlaya bilərik. Bütün qaydalarımızı demişik, amma mən bir daha təkrar edeyim. Bilirəm ki, bilirsiniz bunu. İndi kateqoriyalarımız gələcək. İstədiyiniz kateqoriyanı seçə bilərsiniz və xallıq sualları seçəcəksiniz və düyməni sıxmaq əsas məsələlərdən biri və birincisidir. Eldar müəllim, ilk qonaq siz olduğunuza görə seçim sizdə olacaq. Amma bütün qonaqlarımız düyməni sıxıb cavab verə bilərlər. Başlaya bilərik isə. Bizim kateqoriyalarımız monitorumuza gəlsin və görək hansı kateqoriyalarla biz birinci tura başlayırıq. Televiziya tamaşalarımız, Rafael Dadaşov, şəhərlər, uşaqlıq fotosu. Bax, bu kateqoriyalarla sizin qarşınızdayıq. 10, 20, 30, 40, 50 xallıq suallarımız var və siz seçirsiniz, cavabı bilən düyməni sıxacaq və hər üçünüz cavab verə bilərsiniz. Eldar müəllim, başlayaq mı? Əlbəttə televiziya tamaşalarımız. Televiziya tamaşalarımız olsun, amma bir də xallıq sualımızı deməlisiniz. Qoy olsun 30. 30 olsun. Tən ortadakı sualımız, 30 xallıq sualımız belədir. Yazıçı İsi Məlikzadəyə əsərin ideyasını Həsən Ağa Turabov verib. Bu əsər əsasında 1981-ci ildə hansı tamaşa çəkilib? Buyurun, Ramiz müəllim. Əyib olsun, Eldar. Niyə? Bu tamaşanı sən çəkmişsən, qatarda. Cavab doğrudur, təbrik edirik sizi. Sən gərək birinci məni tanıyaydın. Rayona gələndə girib soruşaydın ki, yoldaş Dadaşov, işin nə tərdin, nə lazımdır, nə qulluq eləyək? Yağmasaydın da bari gürüldüyəydin. Cavandı, səhvini düzəldər inşallah. Tamaşanın rejissoru da Ramiz müəllim sizsiz də. Yəni siz ideya müəllifi olaraq quruluşçu rejissor, sonra Eldar müəllim də sizə qoşulub. Buna görə birinci cavabı siz verməli idiniz. Eldar müəllim, hər şey qaydasındadır. Mən sizin yanınızdayam. Uğurlar arzulayıram sizə. 30 xalı Ramiz müəllim qazandı. Ramiz müəllim, buyurun, seçim sizdədir. Uşaqlıq fotosu 20. Uşaqlıq fotosu kateqoriyasından 20 xallıq sualımız gələcək. 1963-cü ildə doğulmuş hansı aktyordur? Bu, təbii ki, bizim aktyorlardan deyil. Hollywood'a gedib çatırıq. Amma çox məşhur bir obrazı var. Başında belə papağı olur. Papağı. Özdə bu saat çox məşhur aktyor. Ən bahalı aktyordur. Bəli, bahalıdır. Mən oynat abrazıyam. Mən də elə o faktı bilirəm ki, bahalıdır. Mənim də dilimin ucundadır, amma... Buyurun cavabınız. Johnny Depp. Cavab doğrudur, təbrik edirəm sizi, Ramiz müəllim. Əhsən İlqar, minnətdarıq. Bu filmi apardın bizi və o bir balcı o həyəcanı yaşadıq. Bir də xaric eləsəm, yəqin nəfəsini çatmaqda da ifa eləmək. Çünki yaxşı idi, yaxşı idi. Təşəkkürlər bildirir. 50 xalınız var, Ramiz müəllim.
Seçim yenə də sizdədir. Televiziya tamaşaları 20. Televiziya tamaşalarımız 20 xallıq sualımız belədir. Yadımdadır. Əsas personajı Qurbanəli bəyi Siyavuş Aslan oynamalıydı. Biz çəkilişlərə başlayanda aktyorun səhhətində ciddi problemlər yarandı. Ondan sonra baş rola Yaşar Nurini dəvət etdik. Rejissor Ramil Həsənoğlu, yəni siz bu xatirəni hansı tamaşa haqqında danışarkən demisiniz? Eldar müəllim, buyurun. Qurbanəli bəy. Tamaşa. Tamaşanın adı lazımdı bizə. Nigarançılıq. Nigarançılıq. Nigarançılıq Eldar müəllimə xalı qazandırdı, amma Adil müəllim olmaz. Deməli kim çıxıbsa o cavab verməlidir. Məsələ bundadır ki, bu tamaşanın quruluşçu operatoru Adil Abbasov idi. Bəli. Ona görə Adil bizim hamımızdan daha çevikdi. Çox nəcib quzu da bə. Quzu. Şirkətdə aparıb satmağa. 5 manata deyir. 3 manat verib aldı. Quzu. Qiymətdən aşağı düşmür. Qiymətdən aşağı düşmür. Adil müəllim, siz kömək elədiniz, amma xal Eldar müəllimə yazılır. Çünki düyməni o sıxıb. Qurbandı. Qurbandı. Elə Qurbanəli bəydən danışdıq. Qurbandı dedik. Gəlin kinomanı da işinək. Minnətdarıq və davam edə bilərik. İndi bir xallara baxmaq istəyirəm ki, Ramiz müəllim əlli xaldı. Eldar müəllim Adil müəllimin köməkliyi ilə 20 xalını qazandı. Adil müəllim isə 0 xalda qaldı. Eldar müəllim, gördünüz də? Mən onu cavabsız qoymaram, əyib yox. Mən öz köməkliyimi ona göstərəcəm. İndi Eldar müəllim, siz cavab verdiyinizə görə seçim haqqı sizdədir, buyurun. Televiziya tamaşaları. Televiziya tamaşalarımız. Hansı xallıq sual? Neçə? 40. 40 xallıq sualımız belədir və monitordan bu sualı oxuyuram. Bu tamaşada sadə kəndliyə şər atılır və o 10 il həbs cəzası alır. Tamaşa Mixail Cavaxişvilinin povest əsasında ekranlaşdırılıb. Buyurun Eldar müəllim. Günahsız Abdullah. Cavab doğrudur. Təbrik edirəm sizi. Minnətdaram. Növbəti qalınızı qazandınız. Bütün borçalı yığın bura. Hamı təsdiq eləyər ki, mən bir adamın da toyuğuna daş atmamışam. Vallah! Billah! Günahsız Abdullah gənc nəsil üçün mütləqdir ki, onu baxmalıdırlar. Çünki orada mükəmməl bir aktyor oyunu var, mükəmməl bir əsərdir və bu bizim hər birimiz üçün bir yaşıl işıq deməkdir. Var olasınız. Minnətdaram sizə. Çox sağ olun ki, gözəl əsərlər yaratmışsınız və nəinki bizim, hətta gələcək nəsil üçün çox vacib sənət əsərləridir. Buna görə sizi alqışlayıram, qarşınızda baş əyirəm. Və Eldar müəllim, indi isə davam edirik, seçim sizdədir. 10. 10 xallıq televiziya tamaşalarımız kateqoriyasından mən artıq başa düşdüm də. Yəni ki, eyni kateqoriyada qalırıq və sualımız belədir. Bu film tamaşa Necdət Sevincin Duruşmalar pyesinin motivləri əsasında çəkilib. Buyurun Eldar müəllim. Fatihlərin divanı. Cavab doğrudur. Təbrik edirəm sizi. Ramiz müəllim, siz özünüzmü düyməni sıxmaq istəmirsiniz? Yox, mən sadəcə uydum o illərə. Aa, o illərə. Siz məni apardınız o illərə. İnsanlara teferruat mı deyirsiniz? Ben bir cahangirəm. İnsanlar benim için iki yere bölünmüştüler. Əskərlərim ve teferruat. Eldar burada da Eldar düyməni başladı ve quruluşçu operator kimi, o tamaşanın quruluşçu operatoru kimi orada göstərdiyi məharəti burada biraz başqa cür göstərir. Qatılarmaq istəyirəm ki, film tamaşanın ssenari müəllifi Mövlud Süleymanlıdır. Və əlbəttə ki, quruluşçu rejissor Ramiz müəllim, siz bu barədə məlumatı təqdim etdiniz. Fatihlərin divanında biz dünyasını dəyişmiş bir çox sənətkarlarımızı görə bilirik. Ruhları şad olsun, amma bizim üçün böyük bir mədəni miras qoyublar. Və ona görə də yenə də sizə təşəkkürlərimizi bildiririk. Eldar müəllim, bu arada elə düyməyə sıxa-sıxa gedirsiniz, xallar da toplanır, ha, 70 xaldır. Yəni, birinci tur üçün kifayət qədər gözəl xalınız var. Bu münasibətlə sizi təbrik edirəm. Və seçim sizdədir, buyurun. Rafael Dadaşov, 20. Rafael Dadaşov kateqoriyası? 20. 20 xallıq. Amma xatırladım ki, bu şəkilli suallardır. Hal-hazırda kadr hansı televiziya tamaşasındandır? Ramiz müəllim, buyurun. Oradan buradan. Oradan buradan doğru cavab idi. Xalınızı qazandınız. Amma bizim belə bir qaydalarımız var. Bu qaydalarla təbii ki demişdim. Amma istəyirəm ki bir daha tamaşaçılarımıza deyim ki mən sualı tam oxuyub bitirəndən sonra düymə sıxılmalıdır. İlk hal üçün bu keçərlidir. İlk hal üçün Ramiz müəllimə bu xal yazılır.
Növbəti suallarda isə axıracan baxmaq lazımdır. Diqqətli olmalısınız. Mən sualı bitirməliyəm və düyməni sıxmalısınız. Mən, Adil müəllim. Mən ehtiyat edirdim ki, Eldar məndən qabaq düyməni basar. Əlbəttə edəcəyiz, amma sən tabi biz də belə şey eləmir. Adil müəllim, sizdə düymə çalışır mı? Çalışır. Bir dənə bir yoxlayaq da, bir yox. Allah istəyir. Onda biraz düyməyə yaxın diyanında. Mən sizə görə belə saxlayım elə. Hətta elə saxlayın. Oradan burdadan danışdıq. Kinoman qrupu deyir ki, bizim də bir töhfəmiz var. Təsadüfən filetonlarını filankəs ləqəbi ilə çap etdirən müxbir deyilsiniz ki? Yox, Rəna. Haradaydı məndə o cəsarət? Davam edək mi? Edək. Buyurun. Mən mi? Bəli. Şəhərlər. Şəhərlər kateqoriyasına üst 20. tuturuq. 20. 20 xallıq sualımız gələcək şəhərlər kateqoriyasından. 2006-cı ilə aid Peter FM filmində hadisələr bu şəhərdə cərəyan edir. FM, Peter FM. Peter deyəndə hara yadınıza düşür? Peterburg. Adı mı? Buyurun. Peterburg. Cavab doğrudur. Söhbət Sankt Peterburgdan gedir və əlbəttə ki, bu xatirələr, bu şəhərlərin adı bizim yaddaşımızda necə qalıbsa, biz elə deyirik və biz də doğru hesab edirik. Bax belə, buyurun. Sizi şəxsən alqışlayıram, Nərgiz, minnətdaram. Və davam edə bilərik. Ramiz müəllim, 90 xaldasız, seçim sizdədir. Uşaqlıq fotosu 10. Uşaqlıq fotosu kateqoriyasından 10 xallıq sualımız gələcək. 1974-cü ildə doğulmuş hansı aktyordur? Bir ara elə bir film çıxdı. Dedilər ki, bu doğrudan da elə boğuldu qaldı orada suyun altında. Sonra gördü, yox, sən demə, başqa bir filmdə də sağ qalıbmış. Sağ qalıbmış. Məşhur aktördür. Buyurun. O Titanic-də oynayan aktör. Bəli. Leonardo DiCaprio. Leonardo DiCaprio. Adil dedi. Eldar müəllim, cavabı... Leonardo DiCaprio. Cavab doğrudur. Düzdür, DiCaprio deyil, DiCaprio. Eyb yoxdur, biz bunu qəbul edirik. Səhsən xaldız var. Klopkağa basmışdı. Düyməni Eldar müəllim sıxır, cavabı Adil müəllim deyir. Bax, bu da sizin bir həmrəyliyinizdir. Ramiz müəllim ortada biraz yaxşı eləmədi, ona əyib yoxdur. Ramiz müəllim 90 xaldadır, ona görə siz 80-siz. Adil müəllim 0-dır, ona görə baxır sizə. Eldar müəllim, sizinlə davam edək. Rafael Dadaşov 30. Rafael Dadaşov kateqoriyasından 30 xallıq sualımız var və 30 xallıq sualımız yenə də şəkillidir. Diqqətli olun. Kadr hansı televiziya tamaşasındandır? Adil müəllim. Yox, yox. Hə? Bilirəm ki, Vəfa Fətullayev oynayır orada. Mənə baxın, Adil müəllim, mənə baxın. Aç görüm, yaxşı görürsünüz. Göz həkimi. Bəli. Cavab doğrudur, təbrik edirəm sizi. Nə olardı bu həssas qəlbinlə paytaxtımız haqqında gözəl bir simfoniya yaradıb? Yazacağım, mütləq yazacağım. Yaz. Özü də lap tez yaz. Biz ki, artıq bir yerdəyik. Təşəkkürlər. Ustad sənətkarlarımızın qarşısında bu cür gözəl ifalar təqdim edirlər. Amma ustad sənətkarlarımız da xal qazanırlar, Adil müəllim. İlk xalınızı təbrik edirəm səmimi qəlbdən və seçim sizdədir. Televiziya tamaşalarının 50. Televiziya tamaşalarımız 50 xallıq sualımız belədir.
Bu tamaşa haqqında olan məqalədə deyilir ki, rejissor əsərdə olduğu kimi tamaşada da qohumların hamısının pəltək olmasını istəyirmiş. Söhbət hansı tamaşadan gedir? Buyurun. Yaşıl eynəkli adam. Cavab doğrudur. Təbrik edirəm sizi. Cavab doğrudur. Təbrik edirəm sizi. 80 xalınız var. Qəribə adam gətirdi bu qutunu. Gözlərində yaşıl eynək var idi. Nasıl eynək? Nasıl eynək? Musiqimiz bitdi, davam edir. Adil müəllim, 80 xalınız var ha. Deyim sizə ki, 2 suala cavab verərək Eldar müəllimin bayaqdan yavaş-yavaş dama-dama topladığı xala gəlib çatdınız. Adil müəllim 80 xal, Eldar müəllim 80 xal, Ramiz müəllim 60 xal. 90 xal, 10 xal sizdən çoxdur. Və ona görə də Adil müəllim sizinlə davam edəcəyik. Rafael Dadaşov 50. Rafael Dadaşov 50 xallıq görüntülü sualımız belədir. Kadr hansı filmləndir? Buyurun. Dante'nin yübileyi. Cevap doğrudur, tebrik ederim sizi. Kulak as Çebirninski. Niye artist olmuş sana? Ha? Ne bileyim, böyle oldu da. Tiyatrı hoş değildim. Ben artistliğe giden de atam kovdu beni evden. Anam hemşe diyerdi ki, kişini senin derdin öldürdü. Atam müftü. İsteyirdi molla olum. Hatta bana Kur'an'ı okumağı da öğretmişti. Gerek öyle molla olaydın Çebirninski. 140 xalınız var Ramiz müəllim. Dante'nin yubileyi sizə növbəti xalı qazandırdı və 50 xalla dərhal keçdiniz. Eldar müəllim, 60 deyirdiniz. 140 xal oldu. Yenə 60'dı. Yenə 60'dı siz üçün. Yaxşı. Birə, davam edək və Ramiz müəllim seçim sizdədir. Son 4 sual qalıb. Rafael Dadaşov 40. Rafael Dadaşov 40 xallıq görüntülü sualımız. Kadr hansı televiziya tamaşasındandır? Eldar müəllim, buyurun. Topal Teymur. Cevap doğrudur. Tebrik ederim sizi. Vazife her şeyden mukaddestir. Artık sırası geldi. Teymur mütlak hücuma başlayacak. Eldar müəllim sizinle devam edeyim. 10 kalıp da Rafael Dadaşov 10. Rafael Dadaşov kategorisinden 10 kalıp sualımız. Kadr hansı filmlendi? Kuruluşçu rejissorundan diyebilirim Ramiz Əzbəyli. Ramiz Əzbəyli. Yalan. O bir şey. Bildim, bildim. Ayda. Buyurun. Ramiz Əzbəyli. Bu deməli... Vagif Səmədoğlu. Vagif Səmədoğlu. Bəli. Bəli. Dağ düzüyü. Yox, yox, yox. Gülşat xanım oynayır orada. Ayşat müəllim oynayır. Vagif Səmədoğlunu bilirəm, hə. Düzdür, bax düzdür. Bax düzdür. Cavab doğrudur, təbrik edirəm sizi. Bax düzdür sizə növbəti xalı qazandırdı və musiqimiz var. Amma ya, aslında, ya, da aslında Adil mənə şey elədi, podkastka dedi, amma mən... Yox, daha önce sayılmıyor. Düyməni kim çıxıb, Ramiz müəllim? Mən çıxdım. Cavab sizə yazılır, 10 xal sizindir. Həyat ömür bəd yaman Heç aşılmır asima Üz döndərib yarada Məndən səndən dünyada Ayaman, ayaman, ayaman Bəfəndaş, ictimai yerdəsiz Aa, üzr istəyirəm rəis, bağışlayın Üzr istəyirəm, bağışlayın. Adınız? Rasim. Rasim Qafarviç. Gosplan. Я всего лишь палатёр. Təşəkkürlər, minnətdarıq. Mən bir xallarıma baxmaq istəyirəm ki, nə qədər xalımız qalıb ki, biz birinci turu yekunlaşdıraq. Yəni, suallarımız qalıb, xallı suallarımız qalıb. Görürəm ki, son iki sualımız qalıb ki, birinci turu yekunlaşdıraq. Amma Ramiz müəllim, Bugün Adil müəllim sizə də, Eldar müəllimə də xallar qazandırır. Amma əsas vacib olan düyməni zamanında sıxmaqdır. Təbrik edirəm sizi, seçim sizdədir. Buyurun. Uşaqlıq fotosu 50. Uşaqlıq fotosu 50 görüntülüdür.
1937 ildə doğulmuş hansı aktyordu? Buyurun. Anthony Hopkins. Cavab doğrudur. Təbrik edirəm sizi. 200 xalınız var Ramiz müəllim. 200 xal. Ramiz müəllimi biz ürəkdən təbrik edirik. Eldar müəllim sizdə isə 120 xaldır. Gördünüz? Adil müəllim də isə 80 xaldır. Can sağ olsun, düzəldəcəyəm. Ramiz müəllim yenə də seçib sizdədir və birinci turun sonuncu sualını seçmiş olursunuz. Buyurun. Şəhərlər 50. Şəhərlər 50 xallıq sual belədir. Maraqlıdır ki, Martin Scorsese bu filmin çəkilişlərini Roma və Londonda aparıb. Amma cavaba baxanda, bunlara heç bir aidiyyatlığı yoxdur. Kömək eləyim də sizə. Yadıma gəlmir. Deməli, belə gözəl, işıqlı bir şəhərdir. Yes, okay. New York? Get, onun davamı da var. Hə? Hə, deyin. New York şəhər. New York. Orada bilsin kimlər var? Üç-üç yığışıblar. Hə, onu da deyin. New York. Lap çaşdırdım mənim. Lap çaşdırdım. Onda cavab doğrudur. Çünki New York'u tapmaq daha vacib idi. New York bandalarından söhbət gedirdi. Hə, New York bandalarından. Mən bilirdim. Nə onu, Eldar müəllim onu demək istəyirdi. Bəli. Və 170 xalınız var Eldar müəllim. Bununla da biz birinci turu yekunlaşdırmış oluruq. Birinci turu yekunlaşanda xallara baxırıq. Adil müəllim 80 xal. Özü də 2 suala cavab verərək birinci 30 xal idi. Növbəti isə 50 xal idi. 80 xalla kifayətlənib. Ramiz müəllim 200 xal. Eldar müəllim, 170 xaldan birinci turu yekunlaşdırırıq və biz keçid alırıq, əziz tamaşaçılarımız. İkinci tura! Maraqlı keçər bizimlə zaman, el nurla bir gəl, gəlir dinama. İkinci turda hər birinizi xoş gördük və biz ikinci tura dərhal başlamalıyıq. Və ən az xalı olanla başlayırıq. Bu Adil müəllimdir. Adil müəllim, gəlin ikinci turun kateqoriyalarını bir ekrana gətirək. Görək hansı kateqoriyalarımız var. Gəlsin ekrana. Yaşar Nuri tamaşalardan. Emilə başlayır. Əsərlər filmlərdən. Kateqoriyalarımız təqdim olundu. Amma xallarımızın dəyəri dəyişir Adil müəllim. Deməli, 20, 40, 60, 80 və 100 xal artıq qazanmaq imkanınız var. İndi kateqoriyalarla bağlı hər hansı bir sualınız varsa deyin, kömək edəyim. Bax, M ilə başlayır kateqoriyamızda. Bütün cavablar M hərfi ilə başlayır. M hərfi ilə başlayacaq. Seçim sizdədir Adil müəllim, buyurun. Gəlin Yaşar Nuri tamaşasından baxaq tamaşalarına. Xahiş edirəm, diqqətli olun, çünki şəkillidir. Və buyurun, seçin görə hansı xallıq sualımız səslənsin. Gəlin 40-dan başlayaq. 40-dan başlayaq. 40 xallıq sualımız gəlsin, zəhmət olmasa. Kadr hansı televiziya tamaşasındandır? Adil müəllim, buyurun. Bu, Şərif Qurbanəliyev çəkib də, bir saat deyəcəm. Yarımştat. Yarımştat. Cavab doğrudur, təbrik edirəm sizi. Ramiz müəllim, Adil müəllim, sizinlə artıq 0-1-1 oldu ya. Raşot. Hə, hə, bərabər oldunuz. Bayaqları o sizə kömək elədi. İndi də siz kömək elədiniz. Xalını qazandı. Və ona görə... Hər halda tamaşanın müəllifini, rejissorun adını çəkdi. Yəni, əsas o idi də. Yəni, Şərif bizim gözəl tamaşalarımız. Bəli, bəli. Adını çəkəydim, mən idim. Amma bir məsələ var ki, düyməni sıxan xalı qazanmış olur. Bu da ki, Adil müəllim oldu. Amma Yarımştatdan danışdıqsa, gəlin bir də musiqi eşidək. Yaşıyım. Bana bak bak bak, keçid. Ay canım, bu keçid dövrü ne kadar devam edebilir ha? Hara gidiyorsan deyirler keçid dövrü. Ben başa çıkabilmem, biz hardan haraya geçirdik. Böyle haça paça kalmışım. Tonka maçı. Bak beləcə, bu halda yazıldı və biz indi hazırda devam etmiş olacağız. Buyurun. Yaşar Nuri 60. Yaşar Nuri tamaşalarda kateqoriyasından 60 xallıq sualımız. Kadr hansı televiziya tamaşasındandır? Adil müəllim, buyurun. Bilirəm, yəmə. Bir,
İki, xal silinəcək. Qonşu, qonşu olsa gərək. Cavab doğrudur, təbrik edirəm sizi. Cavab doğrudur, təbrik edirəm. Növbəti xalınızı qazandınız. Bu kadr çox maraqlıdır. Yuma, yuma. Gəlin bir də... Elə bildim, yumadır. Elə bildim, yumadır. Niyə siz dəli olmuşsunuz? Bağışlayın. Elə bildim, yumadır. Yumadır. Tez bu kağıza qol çəkin. Belə amansız olmayın, Nərgiz xanım. Ay, yuman halına. Axı onlar təzəcə evləniblər. Ala göz senin söz yuma, ben sana yalvarıyorum. Minnətdarım, çox sağ olun və əlbəttə ki, Adil müəllim, 180 xala gəlib çatdınız, Eldar müəllim, 170 xalda qalmışıq. Buyurun. Buyurun, heç nə, elə Adil müəllimlə də Yaşar edin. Nuri 80. Vay dedəm. Yaşar Nuri, 80 xallıq sualımız Adil müəllimin seçimiylə səslənəcək. Kadr hansı televiziya tamaşasındandır? Adil müəllim, buyurun. Rahmet müəllimin tamaşasındandır. Eldar çəkib, yadıma çəkib. Eldar çəkib. Adı da ki, yadınızda. Evləri köndələn yar. Cavab doğrudur, təbrik edirəm sizi. Bəli, evləri köndələn yar sizə növbəti xalı qazandırdı və hamını keçdiniz. Bəyin atası haqqında bir iki kəlmə söz demək istəyirəm. Bəyin atasına uzun ömür, can sağlığı arzulayaq və xahiş edəm geyin. Eyvəy Allahım, sağla. Ne üçün? Sağla. Niyə deyim? Adı nə atası, nə? Atası nə diyor? Ne olsun? Zannediyor. Aa, atası sanırım. Yok. Yok. Atası. He. Üçün buna kaba. Ölür. Şap ele bilir şuptadır. Şup ele bilir şaptadır. Ne şaptadır ne şupta. Yaman taraf durubdur. Teşekkürler, minnettarıq. Bak beləcə biz doğrudan da mütəmadi olarak kinomanda bu cür suallar qoyuruq. Bu cür suallar təqdim edirik ki, tamaşaçılarımız baxsınlar. Çünkü biz burada kiminsə biliyini imtihana çəkmirik. Sadəcə olaraq həm əyləndiririk, həm Azərbaycan televiziya tamaşalarımız və xüsusilə Azərbaycanın kinolarına olan marağı artırmaq üçün bir daha bu xatirələri yada salmış oluruq. Yaşı və inanıram olsun. Ki, burada o qədər maraqlı xatirələr göz önündə canlanır ki, və amma xalda da 260 xaldan Adil müəllim liderdir. Və yani əslində sizin bu proqram, yəni bunun ən gözəl keyfiyyətlərdən biri əyləndirmək və bilikləndirmək. Bəli. Yəni bu mənada bu tariximizə baş vurmaq bu çox gözəl bir haldır. Mən alqışlayıram sizin proqramı. Minnətdaram, çox sağ olun. Amma bir daha deyirəm ki, 260 xalla Adil müəllim hamınızdan öndədir. Bu o deməkdir ki, Adil müəllim, buyurun. Yaşar Nuri 100 də dayanacaq. Yaşar Nuri tamaşalarda 100 xallıq sualımız. Kadr hansı televiziya tamaşasındandır? Buyurun Eldar müəllim. Tarihe. Mən bayaqları... Özü çəkib bu tamaşaları. Mən bayaqları sizə axtarırdım elə orada. Ha. Dedim ki, görüm... Sən axtarım. Səndən xəbərsiz Aslan Qəhrəmanovun. Sən axtarım. Cavab doğrudur. Təbrik edirəm sizi. Və əlbəttə ki, növbətə xalınızı da qazandınız. Adil müəllim, 10 xal sizi keçdim. 270 xalı var Eldar müəllimin. Ramiz müəllim 200 xaldadır. Keçdim də onu. Keçdiniz də, yüreğiniz arxain olsun, rahat olsun. Hətta 270 xal üçün sizə mahnı təqdim olunur. İşinizi öyrənin, sonra danışarıq. Öyrənməyəcəm. Buy. Çünki bu işi mən yazmamışam. Bəs kim yazın? Sizin dostunuz Vasif. Xudafiz. Ümid varam ki, nə vaxtsa görüşəcəyik. Rəy yazacaqsınız, aponent olacaqsınız. Heç vaxt. Baxarıq. Eldar müəllim. Bəli. Seçim sizdədir, buyurun. 20, Yaşar Nuri 20. Yaşar Nuri tamaşalarda 20 xallıq sualımız yenə də görüntülüdür. Foto. Ramiz müəllim, foto. Foto. Hansı teletamaşanın çəkilişindəndir deməliydim, sonra düymə sıxılmalıydı. Çıxdım da, nə daxlı var? Nə, heç bir daxlı yoxdur, buyurun.
Oradan buradan. Cevap doğrudur. Tebrik ediyorum sizi. Ama onu da diyeyim ki, sen güzel bir mademoiselle olmuşsun. Ramiz Bey'im seçim sizdedir. Eserler filmlerde 40. Eserler filmlerde 40 hallık sualımız şekillidir. Kadır hansı filmlendi? Adil Məlim buyurun. Ağ, bim, beli, bim, çorni, evet. Cevap doğrudur. Cevap doğrudur. Qara qulaq, ağ, bim. Ağ, bim. Çox sağ olun, minnətdarıq və 300 xallıq Adil müəllim toplayıb və 300 xalı ilə də davam edir. Buyurun, son 4 sual qalıb. Əsərlər filmlərdə 60. Əsərlər filmlərdə 60 xallıq sualımız. Kadr hansı filmləndi? Buyurun. Məncə Əli Ninodur. Onu oxşatdım. Onu oxşayır, əslində oxşayır ona, amma biraz... Qeymləri ola bilsin ki, işıq baxımından qeymləri tam onda yanlışdır, onda səhv edirəm. Amma səhv edirsiniz, sizə xal silinəcək. Xal silinəcək, Ramiz müəllim. Necə? Xal silinəcək, Ramiz müəllim. Canın sağ olsun, zato bunlar qazanacaq. Hə? Hə. Rahat deyə bilərəm. Xal silinir, Ramiz müəllimin. Cavab səhvdir. 160 xala düşdünüz. Laf gözəl. Hə, gözəl. Diğer iştirakçılardan cevabı bilen varsa düğmeni sıxıp cevabı diyebilirler. Çünkü silinen bu hal size yazılabilir. Bir ipucu, ipucu. İpucu, bak deyim size. 60-cı illerde de çıkıp, bu yakınlarda da çıkıp. Haradasa dünya sözünü oxşuyor. Ama orada heriflerin yerini değişmeli. Demeli, dünya demirik de. Dünya. Ay sağ olun, düğmeni sıxın deyin. Buyurun. Dünya. Bəli, Duna. Duna'dan söhbət gedirdi, ama oxşarlıq olduğuna göre ben cevabı kabul edə bilirəm. Ve siz növbəti xalınızı kazandınız. 330 xalınız var. Gördün. Eldar müəllim, sizinle devam edəcəyik. Buyurun. M ile başlayır. 20. M ile başlayır. Kateqoriyasından 20 xallıq sualımız. 1964-cü ilə ait film Xəzər dənizində salınmış neft daşlarının qəhrəman neftçilərinə... Onların əməyinə və məişətinə həsr olunub. Buyurun, Ramiz müəllim. Xəzər dənizi haqqında neftçilərə həsr olunmuş. Povisə Niftyanik Akkaspiyə. İstəyir, adını deyəsiz də, adını deyəsiz. Adası, nə adası? M ilə başlayır. Möcüzələr adası. Möcüzələr adası. Cavab doğrudur, Ramiz müəllim. Təbrik edirik sizi. Adır müəllimə də eşq olsun, təşəkkürlər bildirin. Minnətdarıq, minnətdarıq. Hanı istəyirsiniz? Meymanxananı. İşe bakayım. Özünüz bu yollarda az mısınız? Benimle yanaşı niye gelirsiniz? Ne olar ki? Ben sizi tanımıram. Neyine ki tanış olar? Bana gelen siz yaxşı sevilmişsiniz. Adaklığınız kıskançtır. Beli. Esküleyim, coş denizim, kanada çır gemimiz, gemimiz, gemimiz. Dalga bizim, tufan bizim, anamızdır bu deniz, bu deniz, bu deniz. Kızla bize göy, deniz azizdir, göy deniz azizdir. Sevgilimiz denizdir, denizdir, denizdir. Ay. Devam edelim, Ramiz müəllim, buyurun. M ile başlayır 40. M ile başlayır 40 hallıq sualımız belədir. Gustav Flaubert'in bu romanı esasında 1933, 1969, 1975, 2014-cü illərdə filmlər çəkilib. Buyurun. Madame Bovary. Cavab doğrudur, təbrik edirəm sizi. Və əlbəttə ki, bu sizə növbəti xalı qazandırdı. Müzik
hazırda da davam etməliyik. Ramiz bəlim, buyurun seçim sizdədir. Əsərlər filmlərdə 100. Əsərlər filmlərdə kateqoriyasından 100 xallıq sualımız gəlsin. Kadr hansı filmləndir? Adil müəllim, buyurun. Kukuşka da proletariat Gnizdom Kukuşki döyür. Nicholson. Jack Nicholson. Mən indi doğru cavabı səsləndirirəm. Qu-qu quşu yuvası üzərindən uçur. Uçur. Cavab doğrudur. Sizi təbrik edirəm. 400 xalınız var. Ramiz müəllim sizdə 220, Eldar müəllim də 330 xal, amma bu cavabın bir musiqili hədiyyəsi də var axı. İndi bir baxıram, görürəm ki, ikinci turumuzu yekunlaşdırdıq. İkinci turumuzun yekununda bu 5 sual bizə qalacaq. Xallara da baxanda görürəm ki, Adil müəllim 400 xaldadır, Eldar müəllim 330 xalda, Ramiz müəllim 220 xalda. Amma biz kinomanla bərabər hər zaman yenilikləri çox xoşlayırıq. Və ikinci tur yekunlaşırsa, heç bir iştirakçı bizimlə sağollaşmır. Biz hər üçünüzlə keçin alacaq növbəti turumuzu, ona görə də əziz tamaşaçılarımız, keçin alırıq bütün iştirakçılarımızla bir yerdə. Üçüncü tura! Maraqlı keçər bizimlə zaman, Elnurla birgə gəlir kinama. Üçüncü turda hər birinizi xoş görmüşük, əziz tamaşaçılarımız, əziz iştirakçılarımız. Üçüncü turumuzda da çox gözəl iki kateqoriya üzrə sizə 10 sual təqdim olunacaq və 10 sualdan 5-inə cavab vermiş olacaqsınız. Bu 5 sualda da xalları toplayanla bir nəfər keçəcək super oyuna. Bir nəfər. İki nəfərlə isə nə qədər də qaydalarımız olsa da, amma bir nəfərlə keçməliyik. Ona görə də üçüncü tura başlayırıq. Adil müəllim 400 xaldasız. Eldar müəllim 330 xaldayıq. Amma başlamaq üçün ən az xalı olan lazımdır. Bu da Ramiz müəllim sizsiz. 220 xalınız var. Üçüncü tura sizinlə başlayırıq. Amma kateqoriyalar ekrana gəlsin. Çox maraqlı kateqoriyalarımız var. Bəstəkarlar. Eyni soyad. Amma xallarımız bu dəfə tamam dəyişir. Baxın, 50, 100, 150, 200, 250 xal qazana bilərsiniz. Və ona görə də Ramiz müəllim seçimi edəcək. Buyurun. Bəstəkarlar 100. Bəstəkarlar 100 xallıq sualımız. Onun haqqında məqalədə Kral Şir, Qladiator, Karib dənizinin quldurları kimi filmlərin adı çəkilir. Mən adını deyim. Davamını siz düşünün. Hans? Yox. Adil müəllim. Hans? Yox. Ramiz müəllim. Hans? Eldar müəllim. Yaxşı. Heç bir iştirakçı bu sualın cavabını vermir. Cavabı mən açıqlayıram. Hans Zimmer'dən söhbət gedirdi. Hans Zimmer. Sualın cavabını verməsə də, amma heç kim xalı itirmir, heç kim xalı qazanmır. Amma seçim yenə də Ramiz müəllimdədir, çünki heç bir iştirakçı bu sualın cavabını bilmədi. Axıracan gedəcəm. Hə, bir az qalxın, bir dəmdə qalxın. Bəstəkarlar 250. Hə, birdən-birə qalxdınız, siz. Yavaş-yavaş olmazdı. Babank. Yox. Babank. Sual belədir. 1924-cü ildə doğulan bəstəkar Oscar, Qızıl Globus və Emmy mükafatlarının sahibi olub. 1963-cü ildə Çəhrayı Panter cizgi filminə yazdığı musiqi daha çox tanınır. Adını deyin, familiyasını mən deyəcəm. Buyurun, Adil müəllim. Marikoni deyil. Cavab səhvdir və hətta 250 xal silindi sizdən. Yenə eyni variantı gedək. Adını deyim. Henry. Musiqi səsləndirində bir kömək oldu. Panter, Panterdan. Çəhrayı Panterdən musiqi səsləndirir. Müzik
qədər cizgi filminə baxıb ki, ifa eləyəndə üz cizgilərini də oradakı kimi eləyirdi. Mən xahiş edirəm ki, bunu bir də belə daha yaxından çəkərsiniz bunu. Bəs bilmədim mən. Bilmədiniz? Dedim sizə yavaş-yavaş seçin. Yavaş-yavaş. Henry Man... Maricone dedi daha. Xeyr, o deyil. Henry Mancini. Ha, Mancini. Bəli, bax gördünüz. Ona görə yenə də seçim sizdədir, Ramiz müəllim. Xahiş edirəm sizdən. Tamam. Biraz dedim qalxında, biraz. Eyni soyad 250. Kateqoriyanı dəyişirik, eyni soyad kateqoriyasından. 250 xallıq sualımız belədir. Soyadı tapın. Bir. İki, üç. Heç bir iştirakçı cavab verə bilmir, mən açıqlayıram. Soyadı tapın. Olsen. Soyadındaydı, Olsen soyadındaydı. Mary Kate, Ashley, Elizabeth Olsen'dan söhbət gedirdi. Və təbii ki, bu sualın da cavabını biz bilmədik. Təbrik edirəm. Bu da getdi. Ramiz müəllim, yenə seçim sizdədir. Ay, yox, Adil müəllim dədir. Adil müəllim 150 xala düşüb. Hə, gördünüz? Mən də elə biləm, 400 xaldadır. Haradaydı o günlər, 400 xalım var idi. Adil müəllim, buyurun. Eyni soyadı götürək, 100. 100? 100 xallıq sualımız. Soyadı tapın. Bildim kimdir. Şimdi Nərgizə oxşayır. Yox, bu şeydir. Ən azından... Olar mı mən? Bu, əlbəttə ki, buyurun. Penelope Cruz. Cavab doğrudur. Bizə Cruz lazım idi. Penelope və Monica Cruzlardan söhbət gedirdi. Və bunu da siz tapdınız. 320 xallınız var, seçim sizdədir. Bəstəkarlar 150. Deyin də onu da. Bəs onu deyin də. Diqqət, diqqət. Əlləriniz orada olsun. O bəstəkar kimi axınla aşağı, güllələnmə təxirə salınır, bağ mövsümü, 7 oğul istəyirəm kimi filmlərdə çalışıb. Adil müəllim, buyurun. Bax, 150 xalınız var. Cavab verməsəniz, o da siliniləcək. Bir. Bu can... Bəli. Xəyyam Mirzəzadə. Cavab doğrudur, təbrik edirəm sizi. 300 xalınız var və bu Adil müəllimə növbəti 150 xalını qazandırdı. Minnətdarıq, amma kinomanı da eşitməliyik. Mərhələdə biz kinomanı yaradanda hər zaman son 5 sual qalanda bir sağ ol deyirdik. Baxırdıq ki, ən çox xal kimdədirsə onu ilə keçirdik super oyuna. Amma bugün bütün qaydalar burada ləğv olunub deyə xalları sadəcə söyləyirəm, amma son 5 sualın da cavabını verəcəksiniz. Adil müəllim, sizdə 300 xal. Ramiz müəllim, sizdə 320 xal. Eldar müəllim, sizdə 330 xal. Amma biz üçüncü turu yenə də davam etdiririk və son 5 sualın cavablarını da siz tapmış olacaqsınız. Ona görə, Adil müəllim, sizinlə davam edirik. Bəstəkarlar 50. Bəstəkarlar 50 xallıq sualımız belədir. Sizinlə bağlı sualdır, Ramiz müəllim. Ramiz Həsənoğlunun rejissorluğu ilə 1989-cu ildə lentə alınan Qonşu Qonşu Olsa tamaşasının senari müəllifi və bəstəkarı kim olub? Adil müəllim, siz... Mən tələsdim. Tələsdiniz. İşığımızı söndürək. Təşəkkürlər. Buyurun. Bir də. Eldar müəllim düyməni sıxdı, buyurun. Bu hangis? Qasımova. Cavab doğru, təbrik edirəm sizi. Bu xalı qazanmış oldunuz. Ramiz müəllim düyməni sıxdı, elə bildi ki, düymə sıxılıb. Amma Eldar müəllim də dərhal sıxdı. Bəli. 380 xalınız var, təbrik edirəm sizi. Eldar müəllim, davam edirik sizinlə. Buyurun. Eyni soyad 50. Eyni soyad 50. Eyni soyad kateqoriyasından 50 xallıq sual. Soyadı tapın. Adil müəllim, buyurun. İbrahim Bəyovlan. Cavab doğrudur. Rüstəm və Maqsud İbrahim Bəyovun şəkilləri təqdim olunmuşdur və soyadı da tapdınız. Seçim sizdə də buyurun. Bəstəkarlar 200.
Bəstəkarlar kateqoriyasından 200 xallıq sualımız. O, Georgi Danilyanın Pasport, Kintzaza, Mimino filmlərinin bəstəkarı olub. Adil müəllim çıxdı düyməni, buyurun. Bir. Kançeli, Kançeli. Georgi Kançeli. Cavab doğrudur. Giya Kançeli'dən söhbət gedirdi və əgər siz soyadı və yaxud adı düz deyirsinizsə, biz bunu artıq Giya doğru hesab etmiş oluruq. Əsas odur ki, 550 xalınız var və sizinlə tamamilə razıyıq. İndi isə gəlin bir səyahət edək həmin o dediyimiz filmlərin musiqisinə. Meramam eniz, uciru zicazam. Sutva kakacus peri Albat singena Tura manatrens Hormets geri Cito grito Cito margarito da Cito grito Cito margarito da Cito grito. Çok sağ ol güzel ifana göre 550 xalı var Adil müəllimin. Eldar müəllim, heç bilirdinizmi? Peki olsun. Olsun? Bəli. Ramiz müəllimin 320 xalı var. Peki olsun. Ne kadar? 320. Eldar müəllimi də bilmək istəyirsiniz de, qoy sizə deyim. 380 xalı var. Ha, görsünüz de, səsini çıxartmır. Sonraki sualımız qalıb ki, 3-cü turu ümumilikdə yekunlaşdıraq. Və ona görə Adil müəllim, seçim sizdədir. Eyni soyad 150. Eyni soyad kateqoriyasından 150 xallıq sualımız. Soy adı tapın. Deməli, məşhur ifaçı Jennifer Lopez'in qohumluğu var. Yox. Heç bir iştirakçı bu sualın cavabını söyləməyəcək, çünki biz bilmirik. Və cavabı açıqlayım. Affleck. Ben Affleck. Ben Affleck. Bəli. Söhbət ondan gedirdi. Bu da belə getdi. Qaldı 3-cü turun sonuncu sualı. Onu seçməyə də bilərsiniz, çünki mən özüm seçmək istəyirəm. Eyni soyad kateqoriyasından 200 xallıq sual səslənir. Soyadı tapın. Eldar müəllim, buyurun. Baldwin, nədir fəmləsi? Alex Baldwin. Baldwin. Cavab doğrudur. Baldwin sizə növbəti xalı qazandırır və bu xal sizi 580 xala çatdırır. Və bununla da için 3-cü turu yekunlaşdırırıq və bir daha söyləyirəm ki, bax bununla da 3-cü tur yekunlaşır. Adil müəllim, sizin 550 xalınız var. Ramiz müəllim, sizin 320 xalınız var. Eldar müəllim, sizin 580 xalınız var. Təbrik edirik, təbrik edirik. Biz getdik. Xeyr, hara gedirsiniz? Eldar qalib gəldi də. Heç bir zaman heç yana getməyin. Bizimlə qalın. Siz olmasaz, biz nə olarıq? Siz bizimlə bərabər qalırsınız. Amma Eldar müəllim super oyuna keçid alır. Eldar müəllim super oyunun cavabını düşünür. Və o cavab vermiş olsa, xalının üzərinə xal gələcək. Onda gəlin, biz üçüncü turu yekunlaşdıraq və bərabər bir yerdə keçid alaq super oyuna! Maraqlı keçər bizimlə zaman. Nurla bir gel, gelin dinama. Super oyuna gelip çattık Eldar müəllim. Super oyununda siz oynuyorsunuz. Ama lazım olsa məsləhət alabilirsiniz. Buna da icazə veririk sizə. Ola deyə bilərlər, değil mi? Hə, o deyə bilərlər. Ama bir dəqiqə düşünməyə vaxtınız olacaq. Bir dəqiqə yekunlaşandan sonra biz sizdən cavab alacağıq. Eğer cavab doğru olarsa, topladığınız xalın yarısı qədər xal üzərinə gələcək. Amma cavab səhv olarsa, yox, topladığınız xalın yarısı qədər xal silinir. Heç olmasa bəs cavab. Yox, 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 qalacaq, xalınız qalacaq. Çünki 580 xalınız var. Ramiz müəllim, Adil müəllim, kömək eləyə bilərsiniz. Razısınız mı? Bəli. Hə, hə, razıyıq. Bax, beləcə indi hal-hazırda super oyunun sualını səsləndirirəm. 2013-cü ildə Tbilisi'də bu filmin təqdimatı zamanı Gürcü dilində alt yazılardan da istifadə edilmişdi. Söhbət hansı filmdən gedir? Bir dəqiqə vaxtınız getdi, Eldar müəllim.
Mən deyim sizə. Kömək eləyim Eldar müəllim. Baş rolda Rasim Balayevdim. Hətta mən belə bir faktı bilirdim ki, səhv eləmirəmsə, Ramiz müəllim bu faktı təsdiqləyər ki, 30 yaşından yuxarı Elşan Rüstəmov oynamalıymış. Yoxsa elə bir fakt var mı? Var idi eləmiş. Var idi. Görürsünüz? Nizafət Əli? Köp eləyə bilərsiniz. Yox, şey, Süpün Səfiri. Nizafət Əli də orada. Bu filmin adı Süpün Səfiri. Bu bilirəm də, adım prost çaşdır. Süpün Səfiri. Yox, düyməni sıxmaq lazımdır. Aha! Süpün Səfiri. Cavab doğrudur, təbrik edirəm sizi. Bax, sən Rusiyada 20-ci müsəlman qəzeti çıxartdın. Niyyətinə yetişdin. Min kərə əhsən. Mən küllü şərqdə 20-ci teatro əsəri yazdım. Kifayda. Teatro əsəri yazılır ki, səhnədə oynanılsın. Səhnəmiz var ki, əsərlər oynanılsın. Əslində, baxın, super oyunun bir qaydası var ki, cavabı tam eşitməliyik. Əgər Ramiz müəllim sizə kömək etməsəydi, siz Mirzə Fətəli Axundzadə desəydiniz, cavabı hesab etməyəcəkdi. Bilirik ki, film onun həyat və yaradıcılığına həsr olunub. Amma biz tam olaraq cavabı eşitməliydik. Bəli. Ona görə, ümumilikdə 870 xalınız var. 70 xalı verirəm Adil müəllimə. Oradan 200 xalı ötürürəm Ramiz müəllimə. Əla. Sizə qalır 600 xal. Bəsdir. Amma 870 xalınız və super oyunun qalibi olduğunuz münasibəti ilə sizi bütün komandamız adından səmimi qəlbdən təbrik edirik. Cavab doğruydu və xüsusilə vurgulamaq lazımdır ki, nəyə görə məhz Gürcü dilində alt yazı ilə verilmişdir? Ramiz müəllim, burada bir fakt var, yoxsa sizdən eşidək onu? Yox, yox, fakt var. Yəni biz bunu 2013-cü ildə Gürcüstanda premyerasını elədik. Və mənim yadımdadır ki, orada Gürcüstanın məşhur kino rejissorları, Atet Saldat filminin rejissoru. Çıxıydı. Çıxıydı də gəlmişdi, baxmışdı o filmə və bir təvazökarlıqdan kənar olsa da çox bəyənmişdi filmi. Mirzə Fətəli Axundzadənin 200 illiyi ilə bağlı, biz bilirik ki, onun həyat yaradıcılığının bir çox hissəsi Tbilisi-də keçib, yəni Tiflisdə keçib. Ona görə də məhz təqdimatı da orada olmuşdu və alt yazı da ona görə orada təqdim olunmuşdu filmdə. Uğurlarınız bol olsun deyirik. Ramiz müəllim, can sağlığı arzulur. Mən ilk növbədə Adil müəllim sizdən başlayayım. Siz bizim dəyərli sənətkarımızsınız. Minnətdarıq sizə. Sizin gözünüzün nuru ilə ərsəyə gətirdiyiniz bir çox filmlər, tamaşalar var ki, biz onlara baxırıq. Və biz onu sizin gözünüzlə baxırıq. Ramiz müəllim, sizin yaradıcılığınız bizim üçün bir məktəbdir. Unudulmaz bir məktəbdir. O məktəb ki, biz hər birimiz əzbər bilirik. Mahnılarını, musiqilərini, hər bir epizodunu. Buna görə sizin qarşınızda baş əyirək. Sizə sonsuz sevgilərimizi, sonsuz sevgilərimizlə bərabər təşəkkürümüzü bildiririk. Yaşayın, yaradın, var olun deyirik. Və Eldar müəllim, siz də eyni əziyyəti çəkmisiniz. Siz də mütəmadi olaraq gözəl tamaşaları çəkib bizə təqdim etmisiniz. Buna görə sizlərə də sonsuz təşəkkürlər. Və hətta çox sevindirici bir haldır ki, bugün burada Kinoman studiyasında bir çox operatorlarımız, hətta sizin tələbələrinizdir. Sizdən məsləhətlər alıblar və onların qarşısında da siz burada bir ustad dərsi göstərmiş oldunuz. 870 xalla Kinomanın qalibi oldunuz. Sizi ürəkdən təbrik edirəm. Və siz musiqiçilərimiz, Kinoman qrupu, İmran Dadaşov solistimiz başda olmaqla mən sizə təşəkkürümü bildirirəm. Amma icazə verin, mən gedim dəyərli sənətkarlarımızın yanına. Buyurun. Maraqlı keçər bizimlə zaman, el nurla birgə gəlir kinama. Mən bugün həyatımın ən gözəl anlarını yaşayıram. Çünki 3 dəyərli sənətkarın qarşısındayım. Bu günləri mənə bəxş edən hər birinizə təşəkkürümü bildirmək istəyirəm. Azərbaycan televiziyası var olun ki, bu layihəni yaratdınız. Bu layihə ilə biz kinomanları axtarırdıq. Amma dəyərli sənətkarlarımızın qarşısında olduğumuzu hiss etdik. Bu bizim üçün böyük bir qürurdur. Verdiyiniz dəyər, bizim verilişimizə gəlməyiniz bizim üçün sevindiricidir. Və bu tarixi bir veriliş olaraq inanıram ki, uzun illər yaddaşlarda qalacaq. Hər birinizə bir daha sonsuz təşəkkürlərimi bildirirəm. Minnətdaram. Amma o ki qaldı Eldar müəllimə. Eldar müəllim artıq qalibdir. Eldar müəllimin əlini bir qalib olaraq sıxmaq istəyirəm. Kinomanın qalibi Eldar müəllim.
müəllimi ürəkdən alqışlayırıq. Topladığınız xal qədər sizə hədiyyə təqdim olunacaq kinomandan. Hədiyyəmiz də çox gözəldir və inanıram ki, bu hədiyyəmizdən də razı qalmış olacaqsınız. Və əziz tamaşaçılarımız, inanıram ki, zövq aldınız bu kinomandan. Çünki dəyərli sənətkarlarla bərabər idi. İndi isə mən kinomandan bir yerdə və dəyərli sənətkarlarımızla bir yerdə sizinlə sağollaşırıq ki, növbəti kinomanda yenidən evinizin qonağı olaq. Sağ olun, görüşmək ümidilə. Hətta sonunda bizə qoşullar, düyməni sıxır, olur ki inanmam. Maraqlı keçər bizimlə zaman, el nurla birgə gəlir ki inanmam.